Salam, hər vaxtınız xeyir olsun. Masazırda 3 otaqlı həyət evi satışdadır. Ev 569 nömrəli marşruta yaxın düşür, yəni marşrutdan bir 200 metrə ara məsafəsi var. Ev 3 otaqdan ibarətdir, kürsülüdür, fundament qarkaz betonludur. Qoşa daşla tikilib, 4 bütün tərəfi qoşa daşla tikilib. Şəxsi evdir, sahibi tərəfindən satılır. Evdə qaz, su, işıq, yəni bu ərazidə daimidir. Kombi var. Kombi hal-hazırda elə bax. Kombidir, yəni üstü də örtülüdür. Hər ehtimalı qarşısı su çəni var. Geniş zərzəmisi var. Elə müəyyən əşyalar da yığılıbdı zərzəmiyə. Yəni kombini göstərim. Kombi və bir maşın yerləşə biləcək həyəti var. Hətta əlavə belə bir kofeylə və bütün müəyyən əşyaları yığmaq üçün. Maşın yerləşir. Bir maşın rahatlıqla yerləşir, hətta oturmağı da yeri qalır. Ev tam təmirli vəziyyətdədir. Şığılı otaqları var. Pəncərələrə dəmir barmaqlıqlar, yəni reşotqa vurulubdur. Müəyyən əşyalarla birlikdə satılır. İndi evdə bunların hamısını izah edəcəm. Gəlin evə daxil olaq. Evə daxil oluruq. Geniş bir dəhlizi var. Hər bir otaq qapıları, yəni dəhliz açılır. İlk öncə Geniş bir zal otağından başlayaraq və bura geniş bir zal otağıdır. Tam təmirli vəziyyətdə. Döşəməsi laminatdır. Kombi göründüyü kimi var. Otaqlar işıqlıdır. Yəni pəncərlərin qarşısında bağlı deyil. Bağ, qarşısı bağlı deyil. Ev məyənnə əşyalarla dediyim kimi qeyd etdim ki, satılır. Burada məyənnə əşyalar var ki, onları ev sahibi ilə danışıb razlaşmaq olar. Bura isə yataq otağıdır. Yəni bu əşyaları ev sahibi ilə danışıb razılığa gəlsək, onlar da evdə qalar. Kondisioner var. Göründüyü kimi bax bu kondisioner evdə qalacaq. Yəni qiymətə daxil deyil. Yəni qiymətin daxilində daha doğrusu evdə qalacaqdır. Bura isə bir yataq otağı. Ev çox keyfiyyətlə tikilib və çox keyfiyyətlə təmir olunubdur. İşıq elektrikləri hər biri şlan keçilə gedir, tok yan yəni əşlan keçilə gedir. Kondisioner dediyim kimi evdə qalacaqdı qiymətə daxildir. Bura isə mətbəxi, mətbəx mebeli. Mətbəx Səssüz keyfdə qalır. Paltaryan maşını evdə qalacaq, yəni qiymətə daxildir. Soyuducu isə ev sahibi ilə danışıb razılaşsa gəlsə, o da evdə qalacaqdır. Sənəd qaydasındadır, çıxarış mülkiyyətdir. Qaz soxaq təyimlidir. Və sanitar boşxağı. Mutfaklı tam təmir, hazır vəziyyətdə. Evin başlanğıc qiyməti 52.000 manat deyilir. 52.000 manat və kondisioner, paltaryan maşın qiymətə daxildir. Evin içindədir və müəyyən başqa əşyalar isə ev sahibi ilə danışıb razılığa gəlmək olar. Hər kimalarsa Allah xeyrini versin.